rahat gəldi ki, hal-hazırki şəraitdə bizim imkanlarımız xaricindədir sizdən gəlib imtihanlara götürülməyi. Hüquqşünas Səməd Əyənbi bildirir ki, həbs olunarkən davamiyyətdən qalmaq şəxsin özündən asılı olmayan durum olduğundan həmin tələbələr bu səbəbdən Mən Bayram Məmmədova sadəcə üzülürəm. Ona görə üzülürəm ki, bu tarixi unutkanlığın nəticəsidir. Mən istəyərdim Mircəfər Bağırovun məhkəmədəki çıxışını izləyək. Çünki bir növ mən ona bənzədərdim. Çox, çox bənzərliyi var, taleylərinə bənzərliyi var. Biz həmin dövrdə müstəqil deyildik. Amma bugün müstəqillik 91-ci ilin 18 oktyabrından biz 30 ilə yaxın müstəqil bir ölkəyik. Bu cür adamların sadəlövcəsinə anarxizmə və bolşevizmə inanmaları çox məni təəccübləndirir. Həmin o, bilirsiniz ki, Cavid Ömrü filmində, bu açıq filmdə ifadə edilir. Mən həmin filmdən bir kadrı sizə təqdim etmək istəyirəm. Предоставляется подсудимому Мирджафару Аббасовичу Багирову. Мен hiç kimden af dilemeyeceğim. Onsuz da kif diyeceğim, kan için diyeyim. Bunlar benim zincirli derim idiler. Sumbatov, Barşov, Grigoryan, Yemelyanov, Markaryan. Onlara inanmışam ve devlet terkizli işlerini onlara itibar eləmişam. Halkım karşısında ise günahlarım o kadar büyüktü ki beni güllelemek azdı. Beni şakkalamak lazımdı. Parça parça eləmək lazımdı. Çox təəssüf. Əhməd Cavad. Çingiz Yıldırım. Almaz Yıldırım. Və digər neçə-neçə ziyalılarımız, Mikail Müşfiq, Hüseyin Cavid. Bu insanlarımızın heç bir günahı yox idi. Bugün mən üzülərək demək istəyirəm ki, o insanlar bir ideal qoyduq getdilər. Turançılıq, türkçülük, azərbaycançılıq və bizim bu ziyalılarımız, baxın, Heydər Əliyevi mən Hüseyin Cavidin fikirlərinə, Hüseyin fikirlərinə və o 37-ci ili acılarını yaşayan bir insanın mən düşünürəm ki, heç biri yaşamayıblar. Və mən istəyərdim Heydər Əliyevin də çıxışını, Ulu Öndərimizin çıxışını da izləyək. Görün, bu millətə qul demək olarmı? Bugün biz buraya böyük yazıcı, şair, dramaturg Hüseyin Cavidin xatirəsi ilə əlaqədar toplaşmışıq. Hüseyin Cavidin bütün yaradıcılığı, onun bütün fəaliyyəti, Azərbaycan xalqını, onun mədəniyyətini daha da yüksəklərə qaldırmaq, Azərbaycan xalqını azad xalq etmək, müstəqil xalq etməkdən ibarət olubdur. 82-ci ildə Hüseyin Cavidin cənazəsini uzaq Sibirdən Azərbaycana gətirmək asan iş deyildi. Bu böyük iradə, böyük cəsarət tələb edirdi. Ancaq xalqımıza, millətimizə, tariximizə, mədəniyyətimizə, ədəbiyyatımıza, mənəviyyətimizə olan sədaqət belə bir cəsarət göstərməyə mənə imkan verdi. Və mən bunu etdim. Sen Cavidin...
cenazesinin Nakhçıvan'da toprağa verilmesi, Azerbaycan'ın bu ayrılmaz hissesi olan, mukaddes bir güşesi olan Nakhçıvan'a olan hürmeti ihtiramın alametidir. Yani böyle insanı neyse təhqir eləmək olar. Bu cür zəhmətkeş və Rəsulzadə qədər, Elçibəy qədər çox fədakar həyata yaşayan, mən hətta Heydər Əliyevin 20 yanvar faciəsi dövründə ailəsinə qarşı edilən haqsızlıq, repressiya, cənab prezidentə qarşı edilən haqsızlıq və onun Moskvadakı universitetdən xaric edilməsi böyük bir repressiya idi, 37-ci repressiyası idi. Yəni, bu cür ailəni, bu cür dövlətimizin repressiyanı məruz qalmış bir ailənin bugün ölkəni idarə eləməsi çox böyük bir fəxarət və qürur hissi ilə deyə bilərəm ki, bu bizim qürurumuzdur. Və mən həqiqətən Heydər Əliyevi canlı görmüşəm və Heydər Əliyevin fəaliyyətini mən canlı izləmişəm, araşdırmışam. Və Heydər Əliyev haqqında bəlkə də Yeni Azərbaycan Partiyasının üzvləri bu qədər araşdırmıblar, bu qədər təbliğ eləyə bilmiblər. Amma biz bunu eləmişik. Biz 2019-cu ildə yaradılandan bunu eləmişik. Və biz bayrağımıza, bizim dəyərlərimizə, cümhuriyyətimizə həmişə xidmət eləmişik. Bugün mən üzülərək deyirəm ki, hələ də Mircəfər Bağırovun təfəkküründə olan, indi mən bir Cavidə edilən haqsız, ədalətsiz bir münasibəti Heydər Əliyevə qarşı etdiyini görürəm. Və mən o ölümünə, onun faciəvi ölümünə üzülmürəm. Sadəcə heyslənirəm. Məyus oluram ki, mənim millətimdən belə oğullar çıxır. Gəlin Heydər Hüseyin Cavidin müstəntiqlə dialoqunu izləyək. Görün, həmin o Bayram Məmmədovla nə fərqi var? Bax, həmin o ÇK-nın nümayəndəsinin ədalətsizcəsinə bir xalqın oğluna, yəni nə günaha vardı Hüseyin Cavidin? Nə günaha vardı Mikail Müşfiqin? Nə günaha vardı Əhməd Cavadın? Nə günaha vardı Rəsulzadənin? Nə günaha vardı Elçibəyin? Biz bu cür tarixi şəxsiyyətlərimizi, Dədə Qorqudumuzu, Nəsimimizi, Füzulimizi, Zərdüştümüzü, neçə-neçə bizim şair yazıçılarımızı itirmişik və onun qədrini itirəndən sonra bilirik. Gəlin, mən həmin o dialoqu izləyək, gözünüz önünə gətirin, görün, Mayram Məmmədovu üzülməyə dəyər yoxsa məyus olmağa dəyər. Deməli, deyirsən ki, ədibsən, sən? Müsavatçılardan kimlərlə görüşmüsünüz? Sizin istintaqa doğru ifadələr vermək niyyətiniz var, yoxsa yox? Mən heç vaxt nə panturkist, nə də burjuva millətçisi olmamışam. Bax, burada sizin yazıcı kolleqalarınız bunun tam əksini deyirlər. Əgər panturkist və burjuva millətçisi deyilsinizsə, türk üslubunda yazdığınız bu əsərlərin panturkist və millətçi məzmununu siz nə ilə izah edə bilərsiniz? Əsərlərimi
Türkiye'de aldığım terbiyemin neticesi hesap edilem. Yazıcı kollegalarınız değiller ki siz piyasalarınızda pan-Türkizmi ve dini tebliğ edirsiniz. Tamirlanla peygamberden yazırsınız. Bakın, bilirsiniz niye Heydər Əliyevə karşı bunlar nifrət edirlər? Heydər Əliyev Dədə Qorqudu təbliğ edir, Babəki təbliğ edir, Nəsimini təbliğ edir, Füzulini təbliğ edir, Məhəmməd Əmir Rəsulzadəni təbliğ edir, Əbəfəz Elçibəy təbliğ edir. Bu adamlar isə həzm eləyə bilmirlər. Və incə detaylara baxsaq, həmin o xətt bugün davam etdirilir, həmin müxalifətdə olan insanlar. Və bugün o şuur altında, təfəkkürlərində o ideologiyanın daşıyıcılardırlar, şuarlarında, mitinglərində, aksiyalarında bunu yaşatmağa çalışırlar.